Azərbaycanın birbaşa xarici investisiyalar cəlb olunması ilə bağlı qapıları açıqdır. İsrail şirkətləri Azərbaycanın azad edilmiş ərazilərində aparılan bərpa işləri çərçivəsində həyata keçiriləcək layihələrin də iştirakə çağırırıq. Bu fikirləri iqtisadiyyat nazirinin müavini Sahid Məmmədov Bakıda kənd təsərrüfatı və təhsil mövzusunda keçirilən Azərbaycan-İsrail innovasiya forumunda səsləndirib. Nazir müavini bildirib ki, Azərbaycanda xarici investisiyaların cəlbi üçün münbət biznes mühiti yaradılıb. Xarici investorların hüquqları qanunverici tərəfindən qorunur. Bizim investisiya ilə bağlı olan fürsətlərimiz genişdir. Azərbaycan hökuməti bu istiqamətdə müxtəlif alətlər tətbiq edir. Ən yaxşı təcrübələri istifadə edir. Buna görə də iqtisadiyyat nazirliyi olaraq Biznesmenlər üçün lazım olan məlumatı verməyə hazırıq. Azərbaycanla İsrail arasında mövcud olan ticarət dövrliyini artırmaq üçün potensial genişdir. Dövlət olaraq biz bu istiqamətdə əlimizdən gələni edəcəyik. Azərbaycanla İsrail innovasiyalar sahəsində əməkdaşlıq edir və bu əməkdaşlıq təqdirəlayiqdir. Azad edilmiş ərazilərdə də innovativ texnologiyaların tətbiqi əsas prioritetlərimizdəndir.